Qarabağın kuruğunda Opşa Azərbaycan qul bazarını yıxsın, 2 milyona söhbət yox. Hələ rayonda azından ölənlər vayna dursun. Buradakılar nə qədər adam görürsən, ölmək istəyir, ölə bilmir. Ürəkləri də yoxdur ki, əlləri toka versinlər. Budur. Gör nə deyirəm. İlham Əliyev cənablarına xahiş edirəm. Qarabağ müharibəsini başlasın. Bu sifatları versin ora. Qırsın, həm torpaq alınsın, həm də ki, Azərbaycan bu sifatlardan tutarsın. Ancaq qalıb soqurlar gəlsin. Ağır işdən qabar olmuş əllər, körpünün eni boyunca uzanan salafan torbalar, işalətləri və kiminsə iş buyuracağını gözləyən səbirsiz baxışlar. Onlar hər gün səhərdən ta gecəyə qədər Xalqar Dostluq metrosunun yaxınlığında dayanıb, təsadüfi işlərə ümid bağlayırlar. Fəhlələrin çoxu regionlardan gəlib, içərilərində daha çox Lənkəran, Astara bölgəsinin sakinləridir. Dolduqları yerdə iş tapmadıqlarına görə şəhərə, çörək arxasınca gəliblər. Birinci, canab İlham Əliyev vəzifələrinin kökün kəssin ki, nəyə görə kəssin? Ona görə kəssin ki, korrupsiyanı lağv eləsin, lağv olunsun Azərbaycana korrupsiya. Ondan sonra şirkətlərdə yaxşı iş açılsın, onlara ciddi tapşırıq verilsin ki, həqiqətən, hamına bir gözlə baxılsın. Ay mənim daim oğludur, ay mənim xalam oğludur, o alsın 5000 manatım, 300 manat. Bu düzgün iş deyil. Bu quldarlıq dövrü üçün gəlib. Təmiz quldarlıq dövrüdür. Burada uşaqlarımla bir yerdə kirayədə qalıram. 20-ci ildir mən burada işləyirəm, fələ işləyirəm. Amma heç bir xeyirlə, heç bir zad rüşvətlunluğa girə heç nə də artıra bilmirəm. Daş qayada işləməkdən. Mən buradan Höftana getmişəm, tanışmışım. Bir gün sənin evdə səbəb olun. Olmayıb Allahın dostum, binaların altında yatdım. Sən nərandana Allah bəlasını versin. Mənə vermir. Gürcü deyək ki, sən qəbul eləmirəm. Azərbaycanı keçmişsən. İstəyirin pasportunun vaxtında. Qalmışam burada, kimə də gedirəm, pul istəyir. Pulum da yox. Bu dəqiqə mənim evimdə qaldığım yerdə bir kisimə çörəyim yox. Mən adamsam. Nə dənim dağıt edir? Kimə gedim şikayətim? Hadi sən gedirəm, deyək ki, pul verir. Tamam, sənət verək. Gözdən əliləm bu dağaya. Bununla mən gəzirəm, bu əçki ilə. Biri 10-dir, biri 11. Mənə deyirlər ki, pul ver, sənə çıxardım pensiyaya. Mən nə inəməliyəm? Həkimə gəlsən, boxmurlar. Ola keçən dəfə skoru gəldi, biri ölürdü burada. Belə, nədir iti gətiribsiniz, burada uzadırsınız burada. Nədir, onun pulu yoxdur. Mən nə inəməlidir bu kasıb, niyə ayaqlanmalıdır? Nəyə görə ayaqlanmalıdır? Fəhlələr deyirlər ki, işləri olanda gecələmək üçün kirayə evlər tapırlar. Amma pulları olmayanda elə bu körpünün altında yatırlar. Pul olanda gedirəm, sənin onun evinə 1-2 manat verirəm, gecəliyirəm. Olmayanda da, bu Allah şahidimizdir, bu ağaçlar dibində, o binaların altında, betonun üstündə. İşsiz anda, cavan an, gəlmişim, neçə gündür iş yoxdur. Özüm kerədə qalıram, çatdıra bilmirəm. İndi qalmışam, məcburam. İş oldu, olmadı, burada işte, bilinmirəm. Ailə vəziyyətim, məcbur eləyib gəlib qalmışam burada. Burada da ki, biz o qədər Azərbaycanı lider dövlət kimi dünyada qalan verirlər. Amma biz heç nə, mən şəxsən heç bir liderlik görmürəm burada. Dövlət iş versin, vətəndaşına gedir, işləyək. Səhər müharibə olanda hamımıza buradır. Amma bu görsən, pulsuz, pənəsiz gəlir. İşimiz olsa burada nə ölüm axtarırıq, gedib işləyər işlə. Yoxdur. 10 dənə şirkətə getmişəm. Deyəm ki, müqabilə bağlayam. Qulaq as. Deyirəm müqabilə bağlayam, işləyədə. Baxıram, sonrası orada öldüm ki, hani mənim uşağıma köməliyim. Pulu verməyəm. Mən qədə belə sən iş verəsən. Müqabilə bağlamaq iş verənlik deməkdir. Bu nə deməkdir ki? Türk gəlib də. Olmaz. Xalqı ayaq altına salmaq olmaz. Fəhlələr danışırlar ki, onlar problemlərini dilə gətirəndən sonra adətən polislər gəlir və onları dayandıqları yerdən uzaqlaşdırırlar. Polis sözünün mənası nə deməkdir? Xalqa xidmət eləyən, millətə xidmət eləyən, polis sözünün mənası o demək deyil. Gəlsin, sunkanı götürsün burada, cəmatı üzülsən, bari yoxun sözsün. Yox, elə deyil polis sözünün mənası. Bir dənə qalıblar ki, bu idarada işləyənlər var, bu vəzifədə işləyənlər. Bir dənə qalıb, bir dənə prezident aparatıdır qalıb. Bilməyəm, o da ki, Allah İlham Əliyevin canına dəyməsin. O olmasa, o prezident aparatını da satarlar. Allaha ondusu satarlar. Bunlar belə qalsızdırlar. Bu fəhlələr üçün körpü yol deyil, yolsuzluqdur. Hara gedəcəklərini, gün necə bitirəcəklərini, ac, yoxsa əl üstü nəsə yiyəcəklərini,
İsti evdəmi, yoxsa bu körpünün altında soyuqdan özlərinə bürünüb yatacaqlarını fikirləşirlər. Bu körpünün üstündə hərəkət var. Amma körpünün altında soyuqdan hərəkətsiz qalan fəhlələr qızınmaq üçün yanlarından ötən maşınlara göz dikirlər. Millət nə gündədir, acından ölür. Gedib orada muzey park titirirlər.